Ətraf mühitin mühafizəsi haqqında Azərbaycan Respublikasının qanununa 26 noyabr 2020-ci il tarixli dəyişikliyə əsasən həmin qanunun 46-cı maddəsində qalınlığı 15 mikrona qədər olan polietilen torbaların. Plastik çəngəl, qaşıq, bıçaq, qarışdırıcı çubuq, boşqab və stəkanların idxalına qadağa nəzərdə tutulub. Bu barədə Dövlət Gömrük Komitəsindən məlumat verilib. Bildirilib ki, mövcud qanunvericiliyə əsasən 2021-ci il yanvarın 1-dən etibarən qalınlığı 15 mikrona dək olan polietilen torbaların iyulun 1-dən isə birdəfəlik istifadə üçün nəzərdə tutulan plastik. Çəngəl, qaşıq, bıçaq, qarışdırıcı çubuq, boşqab və stəkanların sahibkarlar tərəfindən istehsalı və idxalı, həmçinin ticarət, ictimai iyyaşə və digər xidmət obyektlərində istehlakçıya satılması və ya xidmət zamanı istifadəsi qadağandır. Dövlət Gömrük Komitəsi bu qəbildən olan məhsulların idxalı ilə məşğul olan sahibkarlara qanunvericiliyin tələblərinə əməl etməyə çağırır. Qanunvericiliyin tələblərini pozan hüquqi və fiziki şəxslər barəsində qanuna müvafiq tədbirlər həyata keçiriləcək.